məsələn, bir dənə maraqlı hadisə mənim başıma gəlibdi. Müştəri otururdu. Bəli. Deyir ki, gedən basma kilometrə. Getdim basma kilometrə, bir dənə marketin yanında saxladı. Dedi ki, mən bir dənə marketə girib çıxıb, bir dənə tort alıram, gəlirəm, gedir. Bir də yolum qaça-qaça gəldi. Gəldi, dayı dedi, üstündə pulum var, dedim sən mənə bəyən pul vermisən ki. Yox dayı, anam üçün tort alıram, pulum çatmır, varsa mənə bir 20 man pul ver. Mən dedim, qurban sən, dayın o qədər pulu yoxdur, verə də bilmərəm. Düşdü, dedi ki, indi gəlirəm. Fikir verirəm, düşdü mağazının o bir tərəfindən çıxdı ki, və getdi. Getdi, qayıtmadı. Getdi, qayıtmadı. Ona pul lazım idi, bildin mi? Məni hərifləyir, məndən pul almaq istəyirdi. Hə, bəhanə edirdi. Bəhanə edirdi ki, tort alacağım. Vay, vay. Mən də... Hani belə insanlar var, hə? Ha, çox deyir. Hələ bir dəfə, bir dəfə də nə oldu, ha? Zabra tərəfdən gələn biri o əyləşən kimi. Day, səndə 20 man pul olacaqdır, deyirəm, niyə? Deyir, bəs ora apteka girəcək, oradan birə dərman dürman alacaq, ulduz metrosunun yanı. Deyirəm, aptek işlədirsən. Deyirəm, bəh, deyirəm, aptekçinin cibində en qədər pul olub. Özü aptek, deyəm, oradan almıraq, apteka şeyə gətirirlər. O da dedi ki, saxla düşürəm. Bu da saxladı, mən düşdü. Yalanı çox getməsən, səndə vermədin. Allah bir belə bəsdir. Allah kiməniz olsun, sağ olasınız, çox sağ olun, minnətlərim.